السلام عليكم بيوني فيت كان زمان سأخذ مطلع وجه تبيك وخاصة دولة استوى متمكنة من أبوكم بيوني أوفي أخم بايب محلة سكة تشريف بيوتك بون سيرس أمينة أونامس 60 ياش خطوط لك تبي دكتور مس بيعم بلي أشلا بلان لاهم أمي أشلا أزاق بوسون شو أتامس بلان قشة قطع خجانا خجة تبغى لنا كي تبيك أبو توش نسيب دوسون مسافر ديجا فازيان إلياس خلاص يصير كل ليلة لان نام لنا كل تبيك لاب تبيك لمس شو أنامس أتامس أزاق قمت لمس إلهم خجانا خجة تبغى لنا كي تبيك أبو توش نسيب دوسون توغان كل أخصو بوسون أغا بختنا أنامس أتامس سو بوسون تبيك Təbrik edirəm sizə bulağa. Rəhmət. Təbrik edirəm. Bu apandığı üçün təbrik edirəm. Xudayın 100 yaş əlaqət olsun. Bunda öküllərə həm mənəm yetərsən. Təbrik edirəm. Həm o sağ ol görsən. Amin. Atam bilən başa qatasan bilən. Sin qoca qatasın. Qatıram da. Yəni işin təbrik edirəm. Sizlərə çıxqay. Sin qatasqay. Qalınqda sağ ol. Happy birthday to you. Happy birthday.
Hemişe yaxşı bilərgə yayılqay. Qutlu olsun tuğlar biləriniz. Əngəbaş, tuğlar biləriniz qutlu olsun. Dayım şu, kiyirlərimizdən, atıqlarımızdən, yaxşı bilərgə qorbaqdan bax, hemişe sükəməsiyyətgə. Atakən mənə kimi qatlaşıq, 100 yaşlar qatlaşıq, 100 dənəm aşım var. Şunday, açıqdası, xan atrafında otanak, hemişe sükəməsiyyətgə geçəmiz. Əminə apa, Tolhan qırınız qutlu olsun. Fərzətləriniz, aqdıq çalıqlarınızın vaxtına, bizlərinin vaxtımızda həmişə sağ bu birin. Vatəkən bilən tiyin qardaşın, heç qaçan ıncılmağın. Xudayım, yüzlərdə kirgənimizdən şübhə nəsib etkən Xudayım. Həmən istəşim və yaxşı günlərgə yetirsin, tuğman günlərgə. Əbəcanım, mehribanım, qədirdanım, doğman gülləriniz xüsumarək olsun. Həmişə yadınızda sağ yürgəyisiz. Atakən Bələntiyin qardaşın, ballarınızın qızlıqlarını görüb yürüş Allahdan nəsib etsin. Rəhmət, sağ yürür həmişə. Mən doğman qırınız bilən təbrikliyim, daim yaş bir oldu, Atakən Bələntiyin qardaşı oldu. Dayım, bundan ham ko'p yoshlar berib, shunday yubileylarni ko'rib-ko'rib nasib etkazsizga. Tabriklayman. Yezit qanday yezit bo'lgan, men deb turimsan bo'lgan, vaqt shundaydi, aman sog' bo'laq. Kulim degan ko'zingda kun berim sizimga. Bu jotxona balaga jamon javob bo'lsinmi? Ko'rsak men bu yerda sarg'a temtirlaydi. Bu jotxona balaga jamon javob bo'lsinmi? Əminə, tuğan qırız bilən təbrikli mən, atam atadan bilən 100 yaşlarına çoğurum. Əminə, tuğan qırız bilən təbrikli mən, 100 yaşlarına çoğurum. Əminə, İlyas'ın Leyla Çevr'in adından ha? Tebrik mi? Rahmet. Nusra aman verin soğukun. Rəhmən, əcəmətlər, əcəmətləsən, yenə mətəbək ki, məsli qanqın asıq kibəsən, oraya atbəsən, ağamızın ilə qoşaq qatdayıq, iləhəm, xəcəni xəcədə manzaşıq edəz. Bəyik olsun, yaşlıq. Ləsəm balam, Leyla, gelinim, şunday mənə təşkil etsinə, mən rəhmət, qodayım, sələrəm şu, şunday tolğan qüllərinin, qüblərini, Qoşa qartayım, ömürlü cümürlü qatlı dövlətli, ki, artıqlarım qutlu basam, ömür yaşım uzaq basam, ömür minəm meyləm basam. Dəstəqanımız həmişə yaxşı günlərlə yayılsın. Şimdi ağzımı cidden ayırmasın, həmişə yaxşı günlərlə gəlik, qutlu olursun. Ayaq sünə, ötəkə, qoğan güldə qutlu basın. Qoğa, qoşqanızına qoca qarıb, Ballardan, kızlardan, keyin haqqların, kızın qoyulun məcib etsin. Ona dəstəqanınız yaşlı toyla qayasın. Bir deyinə o cürsətdən ayırmadın. Yaxşı mələ, qədava, soğuma ulə qutlu olsun. Qədəqəmələ təm qartayıq, axtar çoğukların qızın qoyuluq qəsin etsin. Qarın ki, qulayım deyilən yaşı yaşaq, axtar çoğuluq, qarın iləkimə, yaxşı qoyun toylarında o zaman qəsin etsin. Mənə bugün Əmiyyəcan Səngilməsinin Tolan Hunakan, 60 ilə xaç xanakan, 60 ilə xibirəyimən təhlətimə, Azamaq Nafıdamın ətin qatayışı, bağların arında soyulu qatıdayım. Səfərdələ bağlarımıza mən soğuğa xudayım, mən şu yurt qanın ciyərlərimiz qarahmət mənəkə soğuğa xudayım. Bunlardan önce maqsadı Musaqıdan bir çürüdüm. Yaxında mənə aqla qanakan, aqla qanakan, aqla qanakan, qudam şu, qızım son qoyu uzaqlayıb. Mən qız xantolarımda qoşmaq nəsib durulayıb. Günəm məsəsi çabəsi, əyəmdən təbəkkimiz qudayım, cümə çabırılayıb.
Ben bugün emniyet içerisinde kabul ettirdiğiniz varmışık 60 yaşlar, 20 yaşlar kutlu olsun. Bağlarının, vakıflarının, kızıklarının koyulmak nefesini, şu kaynağın bilen tez katı, katı ışık, şu 100 yaşları koyulmak nefesini. Şunu kazı, at, şu emme, şu yaşlarında gitmeden yaş kişiler olsa şu 60 yaşına çıkıp, şunlar kurgun kurlarda bir oturmak, 20 yaşlar koyulmak nefesini. Hem de böyle arkadaşlar yaşlılarda katılıyor, kuvarçı günlerde. Bu kadar yapmakın tesbih et kurgun. Kudayım bana beni silap ki gel Allah'a duğan. Emmelerinizke rahmet, bana kudaylar. Berinizke rahmet. Şu balımdan bana millet almam, bana şunday millet ekti. Rahmet, ileride de rahmet olun. Allah. Rahmet. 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 Hem mensin ailenizde şunday tebrik bunun size tebrikler varma. Hem mensin nasip etsin. Ailenizde tatlılık, tatlılık, vakt yollarınız bir kadar olsun. Hem işe boyun. Rahmet. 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 Ben tebrikliyim, ben 100 yaşlara kadar. Atam bana din kardeşim. Bak bu. Yine duvarlar sıkı olsun. Umarız uzak olsun. Sağ olasın hemen. Hem muhakkak elini sağlık yaşlarınız. Көзім ілініп барады, сені көргім кеп барады, аздаған сағаттар қалды, тынышы, тынышы. Көзім ілініп барады, сені көргім кеп барады, аздаған сағаттар қалды, тынышы, тынышы. Көзім ілініп барады, сені көргім кеп барады, аздаған сағаттар қалды, тынышы, тынышы. Көзім ілініп барады, сені көргім кеп барады, аздаған сағаттар қалды, тынышы, тынышы. Ben 94, 95'ten özgendir 96 şiddinle bastarından geçkendir 98, 9'da tısoların geçkendir Sol bir şaqtar qayda Kündüz tünü asıq ben Fişka sege oynaydım Fiya, fiya, feriza Bitte minge toymaydım Sütte tura armanga Jetudu kub oylaydım Sol bir şaqtar qayda Sağınıp kalsın değilsin be Sağınıp kalsın değilsin be Sağınıp
қалсын дейсің бе? Зарығып қалсын дейсің бе? Әлде менің жүрегімді ауырып қалсын дейсің бе? Жүрегіңнің есігін қағып тұрмын аш аш. Бір ауыз сөз айтайын ашуыңды бас бас. Жүрегіңнің есігін қағып тұрмын аш аш. Бір ауыз сөз айтайын ашуыңды бас бас. Қамалдай достарым бар капсегда. Kita sangat berterima kasih kepada Allah Subhanahu Wa Taala. Kita sangat berterima kasih kepada Allah Subhanahu Wa Taala.